Əziz dostlar, çox hörmətli xanımlar və bəylər, Məmməd Əslanın adına, sözünə yığışan insanlar, əziz kəlbəcərlər. Bugün biz təkcə kəlbəcərlər üçün yox və ümumiyyətlə Azərbaycan ədəbiyyatı üçün də yox, Türk dünyası üçün və Türk dilli ədəbiyyatlar üçün son dərəcə dəyərli bir insanın 80 yaşını qeyd eləməyə gəlmişik. Əhməd Qabaqlı deyilən bir Türk ədəbiyyatşünası alim var. Onun 5 ciltlik Türk ədəbiyyatı, yəni Türk xalqları ədəbiyyatı da deyil, Türk ədəbiyyatı tarixi deyilən bir tarixi var. Orada Azərbaycan ədəbiyyatından cəmi bir neçə adama də Füzuli, sonra gəlir 20-ci yüzyıldan Bəxtiyar Vahabzadə var və bir də Məmməd Aslan var. Onu şəxsən tanıyırdı və onun haqqında o çirk yazıb və onu bu böyük özünün ensiklopedik əsərinə daxil edib. Dağların ətəyində bir gün, günlərin birində oturmuşduq. Olcaz Süleymanov Qazaxıstandan, o vaxt Gürcüstan qəzetinin redaktoru olan Süleyman Süleymanov, iki Süleymanov, rəhmətli bir İsaq İbrahimov vardı, tənqidçi və tərcüməçi. Mən və Altay Məmmədov sonra dedilər ki, belə bir məclisin şirin yerində gördüyü dağdan bir atlı yenib gəlir. Mən də dedim ki, bunların içindən cavanı mənəm. Gördüm atın belə böyründən saz asılıb. Dedim, mən durub bu atlını bizim məclisə dəvət eləyəcəm. Bu, çıxdım qabağına, bu da heç nə demədi, gülə-gülə gəldi, oturdu bizim məclisimizdə və çox gözəl çaldı. Onda olacaq bir qəribə söz dedi. Dedi, siz deyirsiniz ki, bizim mədəniyyətimiz Bakıda, Gəncədə, sizin mədəniyyətiniz o deyil, o dağların başında. Mədəniyyət bu, yəni o qədər heyran qaldı saza. Əslində Kəlbəcər, bizim o dağlar, bugün düşmən əlində qalan Kəlbəcəri qarmon kimi açsan, bütün Milboğan düzünü tutardı o dağları. Təsəvvür edin, o sazın, sözün beşiyi, o millətin ruhunun, tarixinin beşiyi bugün düşmən əlindədir. Amma yəni bizə bir təsəlli var ki, o yerlərin həm də sözə çevrilmiş şəkli var. Onlar yaşayır. Mən Kəlbəcər, indi təbii ki, Aşıq Şəmşirlə, Aşıq Şəmşir bizim, aşıq deyil, o bizim klassiklərimizdən yanaşı dayanan, elə o dediyim ki, Yunus Emre'dən başlayıb Ələskərə kimi, amma həm də Nizami'dən başlamış Füzuldən Üzbəri Sabirə kimi, o böyük iki xəttlə, həm xalq ədəbiyyatı, həm yazılı ədəbiyyat, onların ikisinin də bu 20-ci yüzyıldə başında dayanan böyük şairidir. Böyük, aşıq deyil, həm də böyük şairidir. Mən onun şeirlərinə baxmışam, bütün klassik aşıq və həm də klassik yazılı ədəbiyyatımızın janrlarında bir-birindən gözəl şeirlər yazıb. Amma Kəlbəcərdən sonra, ondan sonra həm də orada mənim dostlarım, Sücəti xatırlayıram, Ənvər Rızanı xatırlayıram. Bir çox, hər halda şairlərimiz vardı, mənim şəxsən tanıdığım şairlər. Onlar bir ədəbi məktəbdir, yəni Kəlbəcər saz məktəbi olduğu kimi həm də söz məktəbi vardı. Tali gətirmişdi, elə gətirmişdi ki, Məmmədin ilk kitabından Bəhmən Vətənoğlunu demədi, onu sevənlər incibəsin. Məmmədin ilk kitabından başlayaraq biz 66-cı ildə Bakıda onun ilk kitabı yazıçılar tuvanda təqdim olunanda sonra söhbət eləmişdi, dostlaşmışdıq, məktublaşırdıq. Sonra həyat gətirdi, sonra elə gətirdi ki, gəldi Bakıya, biz Bakıya gələn gündən çox yaxın olmuşuq və sonra bu bir uzun söhbətdir, əlbəttə onu Türkiyə səyahətləri, Ərzurumun gədiyində varanda kitabı Azərbaycanda ən çox oxunan kitablardan biri olub o. Ən çox tirajla buraxılan və ən çox oxunan, həm də Türkiyədən çox oxunan kitablardan biri olub. Və bizim dostluğumuz illər uzun davam edib. Kəlbəcər gedəndən sonra da tez-tez yardımlıya gəlirdi və zarafata deyirdi ki, elə bil Kəlbəcər dağları bu düzlərdə batıb, alta gəlib burada yardımında çıxıb yerin üzrə. O qədər çox sevirdi o dağları. Məmməd çox, belə deyim, çox vicdanlı, çox qətiyyətli, sözün xiridarı. Gecələr bəzən telefonla, bir şeir yazıb telefonla oxuyurdu Sumqayıtdan, dözmürdü. Mən şeirlərimi ona oxuyurdum. Bir kitabın redaktoru olmuşdu. Sözü Məmməd qədər dəqiq bilər.
ve hem de tek bura sözünü yok. Özellikle çok bilirsiniz, cod adamdı, sözü üzere deyendi. Öyle Türkiye'de de biri gördü bir şey, sözde bir yanlışlığı var. Deyir ki, bu ne dildi? Böyle dilden yazma olmaz. Ve onun gözünden geçen metnine yüze yüz inanma olurdu ki, burada yanlış olabilmez. O sözün doğrudan. Ona göre de onun uşaq verilişleri, neden SAS televizyonun rehberliği değişildi? Oranın en güzel verilişi olan ki, uşaqlarımıza dil öğretirdi, birinci onu bağladılar. Mehmet'i o, hatta o televizyonun gazetinden uzaqlaştırdılar. Halbuki o uşaq verilişleri Azerbaycan'da gənimət idi. Hansı rayona gedirdiysə, ben elə bilirdim ki, beni cemaat çok sevir. Çünkü kitabımı kızlara cins kimi verdiler. Ama gördüm Mehmet özünü o kadar reklam edilir. Mehmet'i her yerde görəndi, bütün ailelerde öz əzizləri kimi qarşılayırdılar. Bu kadar büyük sevgi vardı ona. Ve o veriliş, bugün de o cür verilişe ihtiyaç var. Mehmet'in dil hakkında apardığı verilişler, bir Bakıların Türkiye'de verilişi var. O cür Mehmet sözün demeli ustasıydı, sözün anasıydı bu adam. Ona göre de dilde, şehirde, poeziyada, edebiyatta Mehmet'le ele bele döş döşe gelmek son derece çetindi. Son derece gururlu adamdı. Benim yanıma geldi bir defa, biri için dese bir iş görmüştü. Geldi benim yanımda, elini saldı cibine, Mehmet'e pul uzattı. Mehmet kalktı ve inanın ki, ben gözlerim, korktum ki bunu vuracak. Ve gayet de vicdansız, ben senin için bu işi görmüşüm, buna göre görmüşüm. Yani alıp böyle çırıp turlayabilirdi. Yani belki ihtiyacı da vardı ama Mehmet biraz ayrı cür bakırdı o meselelere. Sonra öyle oldu ki, benim Şamakı'da bir Malıxanlar köçende bir ev aldım. Orada deyirler, Laçınlılar istediler. Bir Laçınlı ailesi gelmez. Orada kaldı 94. ilden bu ila kadar. Ve Mehmet oranı bir yuva bilirdi. Ben de tez gedek oraya. Onlardan söhbət edirdi. Kendi, dağdaşı falan hatırlıyordu. Eyni zamanda yardımlıya tez gedirdi. Ve Mehmet səbirli adam, kamera, qoyur bir gülün bu qabağında, qoyur bir dənə böyük dağ laləsinin qabağında, yarım saat o tərəfinə keçir, bu tərəfinə keçir, arı necə gəldi, necə qondu, hamısını çəkir. Mənim səbrim tükənir, deyir, abayım, əmmət, dur, gedək falan, çəkirdi. Bir arada bir lalə qırğını başladı, dedilər, o narkotikadır, bizim dədəbəm, nə bilirik, dağda bitən lalədir. Məmməd elə yanırdı ki, polis işçiləri gedib dağda, o dağda, daşda lalələri qopardırlar, deməli, məhv edirlər. Onda Məmmədə mən belə bir neçə şehir de yazmıştım. Hatta o benim şehirlerime nezire yazırdım. Ben onun şehirlerine yazırdım. İndi burada Cavid müəllim yaxşı xatirələr danışdı, xatirə danışdı. Bizim evə də gedirdi tez-tez. Mən də anama nədən sonra uşaqlıqdan bacı deyirdim. Görünür bizdə mən birinci uşaq olmuşam. Qonşular cavan gəlin olub bacı deyiblər. Mən də elə. Məmməd də elə mənə baxıb, o da bacı deyirdi. Getdik, masaldan gedəndə bir gün girdi bazara. İndi dağ yeri için müəyyən şeylər almaq lazımdır. Orada geçişir bostan məhsulları. Bu da girdi bir gördüm, ne sağlar? Mehmet ne alırsın? Dedi heç, lazımdır. Mehmet, de görüm ben gedirəm, evimizə bazarlığı mən eləyirəm. Sənə nə aidiyyatı var? Yox, sənə aidiyyatı yoxdur. Nəsə getdik, evdə düşdü. Təbii ki, Mehmet gələndə toy bayramdır bizim evdə. Onu böyük qardaş kimi çox istəyirdilər. Girdi, içəri girəndə qoç kəsiblər, süfrə açıblar, hər şey belə gözəl. Bu da mənim anam görəndə dedi, ay bacı, bunu at qazana qoy qanasın. Dedi, Mehmet qardaş, nədir bu? Dedi, çuğundurdu. Dedi, bu çuğundur nədir? Sən üçün o boyda süfrə açmışıq falan. Dedi, ay bacı, məni bu çuğundur saxlayır. Mənim də, anam da elə belə birdən qayıt dedi ki, Mehmet qardaş, səni Allah saxlayır, çuğundur adam saxlamaz. Bu küstü benimle. Küstü ki, senin anan da öyle özün kimidi. Ondan sonra bir söz demek mümkün değil falan. Ay kardeş, bu kel kadınıdır. Buyur aynen ki sen sözü dedin. Ondan sonra sen öyle eləyirsən, ben bir de bu eve gelmeyeyim. Neyse, böyle xasiyyətleri de vardı. Ama mərd idi.
Mən Kəlbəcərdə sentyabr ayında mənə yapardı istisuya. Oradan aşdıq getdi, Dəli Dağın o yazılı daşlarını mən gördüm. Sonra yazmışdım deyə Dəli Dağın ağırlı daşları. İndi erməni əlindədir. Dünyanın bəlkə ilk doğrudan astronomik xəritələri elə o daşların üstündə idi. Oradan aşdıq getdi Ələsgər ocağına. Mən səhər istisuda vanlıya girmişəm, getdim o Göyçə gölündə çimdim. Dedi, öləcəksən sən. Dedim, ölməyəcəm, narahat olma. Ondan sonra gəldi Aşıq Ələsgərin indi ocaqda o haq verdiyi İsimxan yaşadığı vaxtlar, saz məclisləri filan. Yəni, mən ömrümün bəlkə də ən gözəl günlərini o istisuda, o payızın başlanıcında yaşamışdım və Məmmədə ona görə minnətdardım. Çox söz adamları gəlib gedib, o gələcək də, gedəcək də. Amma Məmməd, əlbəttə, bütün məişətdəki çətinlikləri ilə yanaşı sözə və şeirə, ədəbiyyata münasibətdə son dərəcə dürüst, son dərəcə namuslu, son dərəcə sabit qədəm, axıra kimi öz əqidəsində, əqidəsinin üstündə dayanan adamdır. Ona görə mən hesab edirəm ki, həm bütün kəlbəcərlər qürur duymalıdır, eyni zamanda Azərbaycan ədəbiyyatı qürur duymalıdır ki, onun belə bir böyük şairi var. Məmməd, iki ciltliyini oxumuşdum sonunda, elə deyirdim Məmməd, o qədər ürəyimdən keçirmiş söz yazım, amma sənin haqqında söz demək çətindir. Məmmədin hər şey bir yana qalsın, Ərzurumun gədiyinə varan da o kitab, eyni zamanda elə orada o kərəm kimi yana yazıb onu, amma eyni zamanda həm də ağla qərənfili yazmaq o bir şair taliyidir. O bir şair taliyidir və o bir ömür heç nə yazmasa bir insan millətin faciəsini o bir şeydə, o şəkildə, o səviyyədə deməli yazıb ki, ona əbədiyyət qazandırıb, mahniyyət çevrilib və biz durduqcan o da duracaq. Ona görə Məmmədə əslində rəhmət demək olmaz. Məmməd yaşayır və biz durduqcan yaşayacaq, millətimiz durduqcan yaşayacaq və mən 100% inanıram ki, onun sevdiyi dağlara da biz günün birində qayıdacaq və Məmmədin ruhu da bizlə qayıdacaq. Sağ olun. Çox sağ olun, Sabir müəllim.